Kitabı açdıktan sonra qəribə dəyişikliklər baş verdi. Sanki ağacları anlayır, quşların nə dediyini başa düşürdülər. Kitabın ilk səhifəsində gələcəkdə olanlar görünür, onların nə etməli olduğu izah olunurdu. İlk açar suyun dibində meşənin kənarında olan bir sirli daş idi. Günəş dedi: "Bacı, həmin kiçik axar su yadındadır, bəlkə də oradadır." Onlar tez o istiqamətdə getdilər. Günəş diqqətlə ətrafa baxarkən yosunlu suyun dibində parlayan bir daş gördü. Onu əlinə aldı. Bu daş olacaq təhlükələrdən xəbər verir, onları qaranlıq yolda aydınladaraq ətrafı işıqlandırırdı. Kitabın bir səhifəsi açıldı. Kitabda belə yazılmışdı: "Bu yolda sizin mərhəmətiniz sınanacaq." Elə bu vaxt evin arxasında olan qayalıqda bir qapı açıldı. Fatimə dedi: "Bu qapı bizi səsləyir." Onlar tərəddüd etmədən qapıdan keçdilər. Ətrafda qatı tüstü var idi. Bir dovşan qaçaraq onlara yaxınlaşdı. "Biz yanırıq" deyə sanki bağırırdı. Əlbəttə qızlar bunu həmin an anlamışdılar. Meşə yanar deyə ikisi də qışqırdı. Bacılar qorxmayaraq kitabdan oxuduqları dua ilə su ruhlarını çağırmağa başladılar. Bu zaman parlaq daş göyə qalxdı. Ətrafı parlaq bir işıq bürüdü. Onların duası qəbul oldu. Elə bir yağış yağdı ki, incinən heyvanların yaraları belə sağaldı. Bütün heyvanlar yığışıb onlara təşəkkür etdi. Bacılar çəmənlikdə uzanıb ulduzlara baxırdı. Onlar artıq seçilmişlər idi. Bu zaman günəş pıçıldadı. "Bacı, sanki bu son deyil." Fatimə gülümsəyərək dedi: "Bəli, bu sadəcə başlanğıcdır." Təbiəti qoruyan, heyvanları sevən cəsur ürəkli iki bacının hekayəsi bütün uşaqlarda mərhəmət hissi yaratdı. Hər kəs bu dünyaya daha böyük qayğı ilə yanaşmağa başladı.